Hər kəs xoş gəldi dostlar. Bu gün sizə yeni bir qazanç növünü tanıtmaq istəyirəm. Bu dəfə heç bir sayta -da daxil olmayacaq dostlar. Sadəcə olaraq Telegram kanalına daxil olaraq, Telegram botuna daxil olaraq e, gündəlik rubl qazana bilərsiniz dostlar. E, gəlin daxil olaq. Bunu necə edəcəyik? Daxil olaq e, Telegrama. Və Telegramda dostlar yuxarı sağ tərəfdə axtarış bölümündə telega in yazırıq dostlar. Telega in Yazırıq və belə bir bot çıxır qarşımıza. 1-ci gördüyünüz bot Telega in və bu həmin bota daxil oluruq. Bəs aşağı hissədə start yazısının üzərinə vururuq. E, və burada gördüyünüz kimi Zarabatovich Y partnyor prodvizheni, məyə kabinet və bot haqqında var. Dostlar, bu düzdür. Bot rus dilindədir. Kim rus dilini bilmirsə, e, burada yazılanları Telegram e, Google Translate-də tərcümə edib yenidən davam edə bilər dostlar. E, sadəcə burada Telegram-da dil dəyişməyini bilmirəm deyən göstərə bilmirəm sizə. Kim rus dilini bilirsə onun üçün daha rahat olacaq. Burada birinci xanada zarabot us yazsın üzərinə vururuq dostlar və belə bir səhifə verir bizə. Deməli necə qazana bilərsiz? Podpis podskaya görə 38 dənə səhifə biz podskassa olub qoşulub qazana bilərik. E, sadəcə izləyərək 705 hansısa səhifəni izləyərək biz qazana bilərik. E, bota qoşularaq. Botun öz tapşırıqları var, 7 ədəd. Onlardan biz qazana bilərik. Qruplara qoşularaq e, qazana bilərik və müxtəlif 67 ədəd e, tapşırıqlar var ki, hansı ki biz oradan robl qazana bilərik və aşağısı da gördüyünüz kimi podskripsiyana kanal, kanala qoşulmaq üçün bizə Ə, hər kanala qoşulmaq üçün bizə 0.2 rubl verir. Postları izləmək üçün aşağı hissədə smotret' pastı. Pastları izləmək üçün 0.02 rubl verir. Pretsiv bata bata keçid etmək üçün 0.15 rubl verir. Vuzdupsu e, qrupu qruplara daxil olmaq üçün qoşulmaq üçün 0 nə qədər rubl verir və burada zadani bölümü var. Zadani bölümündə isə müxtəlif tapşırıqlar verir və bu tapşırıqları yerinə yetirdikdən sonra biz müəyyən qədər rubl qazanırıq, dostlar. Gəlin yəni, yoxlamaq üçün daxil olaq Patpisatsiyə kanal 2 rubl olan birinci xanaya daxil oluruq və burada bizə e, deyir ki, yəni kanala keçid edirik. Patpisatsiyə kanal i prosmak Pasma trite posledniye 7 postov, zatem vernytsya v bot i poluchitsa v Aha. Kanalar keçid edir və həmin kanalda 7 postu 7 postlu izləyirik dostlar. 7 postuna baxırıq və bu bota geri qaydırırıq və biz öz rubrimizi alırıq dostlar. 1-ci preset kanal yazısının üzərinə vururuq və burada biz 7 postda son 7 postu izləməliyik dostlar. 1. A, burada elə olan budur. Burda başqa post yoxdur. Əgər yoxdursa, əgər açıqdırsa, siz yuxarı elib yetdi postu izləyirsiniz. Əgər açıq deyilsə, sadəcə bura gəlirsiniz, yenidən dala qaydırsınız. Və proveric ikinci xanadakı proveric podpisko e, yəhsən, a, yox, bir saniyə. Biz e, kanala keçid edirik, kanala qoşuluruq və yenidən geri qaydırırıq. İkinci xanada proverit podpiska yazısının üzərinə vururuq. Onlar bizim e, həmin kanala qoşulub-qoşulmadığımızı yoxlayır və bizə 0.2 rubl artıq balansımıza oturdu, dostlar. E, və yenidən e, zarabotus yazısının üzərinə vururuq. Burada e, yenidən həmin podstatsiyona kanala daxil olub yenidən həmin kimi, həmin kimi 0.2 rubl qazana bilərsiniz, dostlar, hansısa kanala qoşularaq. Sonra da isə bu blu qazandıqdan sonra isə çıxa bilərsiz kanaldan. O problem deyil. İkinci nədir bizdə? Smartrest Post pastı. Postları izləmək. Gəlin ona daxil olaq. Görək burada necə qazana bilərik dostlar. Hə, deməli burada ha, burada nədir dostlar? Burada gördünüz kimi bir saniya görün aşağıda var, yox. Ha, aşağıda da var. Ən aşağı qaydaq Burda gördüyünüz kimi ən altda qoşulma yazısının üzərində qızılı rəngdə dollar kisəsi var. Dollar kisəsinin üzərinə bir dəfə vurursunuz dostlar. Ha bunlar artıq alınıb. Mən bir axir girmişdim yoxlamaq üçün. Bir saniyə. Dollar kisəsinin üzərinə vurduqda bizə 0.02 rubl verir. Bir saniyə indi onu yoxlayacam. Bunları artıq mən vurmuşam deyənə burda bizə heç nə vermir. Sadəcə yuxarıdan başlamamalı idim. Onun göstərdiyi yerdən başlamalı idim ə bir saniyə. Ha, burada gördüyünüz kimi artıq mənə 0.02 rubl e, göndərildi balansa. Sadəcə üstünə toxunursuz dostlar. Bu bu deməkdir ki, yəni siz bunları vurduqca hər e, hər birdən bir, bir postdan bir və yaxud dalbadal postlarda olur. Yəni bu postları biz həqiqətən izləyirik deyənə bunları belə düzüblər və bunla postları izlədiyimizə görə də bizə e, 0.02 rubl pul verir. Və bu kisənin üstünə də vurduq evə sonra baxaq harda burda yoxdur məsəl üçün burada var bunu da üzərinə vururuq 0.02 robot alırıq buralarda yoxdur burada var məsəl üçün bunu vurduq bunu da alırıq bunu da aldıq eee bunu da alırıq və burada çoxdur dostlar siz bunu yəqin ki 3-5 dəyərinizi sərf eləyərək siz bunları yığırsız və sonda balansınızda hamsisi toplanır. Hop, gördünüz ki, bunların hamısını yığmaq olar. E, mən isə geri qaydıram digər bir tapşırığı sizə göstərmək üçün. Burda isə Pretsiv Bota. Bota keçid etmək üçün buna daxil oluruq üçüncü xanaya. Burada bizə nə deyir? Pretsiv Bota Zatem prechlist libo soobshcheniya ot nego i poluchaysya voznagrozhdeniye. Ha, deməli biz Bota keçid edirik. Orda qoşuluruq, start düyməsini basırıq və yox ordan indi bizə nə tapşırıq versə onu yerinə yetiririk və botdan bizə hər hansı bir mesaj gəldisə, həmin mesajı biz bura göndəririk və əvəzində 0.15 rublu qazanırıq. Yəni 0.15 0.15 rublu az pul deyil, yəni adi 1 saniyəlik bir işə görə bir neçə saniyəlik bir iş üçün. Deməli, burada aşağıda peretik botu edirik, bota keçid edirik və burada gördüyünüz kimi bizə bota yönləndirib və aşağı hissədə start yazsın üzərinə vururuq. E, gördüyünüz kimi bot bizə xoş gəlmisiniz yazdı. Yəni Bu danə bot sözdən stolmuşu kreator bot. Bu bot kreator bot tərəfindən yaradılıb və həmin bu subşeni bizə botdan gələn subşenini biz e, göndəririk həmin teleqa in e, bura göndəririk. Həmin zada ilə aldığımız yeri göndəririk, bota göndəririk və, və 15 qəpiy ilə bir xod bota. Bizə əslində 1.15 rublumuz gəldi dostlar, artıq balansımıza yükləndi. İndi keçid edirik yenidən zarabataç Zarobotu cyazının üzərinə vururam və aşağı hissədə Vstupits bu qrupu. Qruplara qoşulmaq üçün bizə 0.4 rubl pul verir dostlar. Gəlin yoxlayaq. Qrupa daxil oluram. Deməli burada bizə nədir? Vstupits bu qrupu zachem vernitsya su bot i poluchishye voznagrazdeniye. Qrupa qoşulun və yenidən bota qayıdın və raporunuzu götürün kimi bizə deyir. Zaproshnoye qrupu Ha, burada deyək də prichnov u xədisiz qrupdan çıxırsınız, yoxsa başa ştraf olursunuz. Ha, qrupdan çıxış, əgər bu götürdüyündən sonra qrupdan çıxış edərsizsə, bu siz cərimə ala bilərsiz. Burada belə qeyd eləyib, indi həqiqətən də cərimə edirlər yoxsa şey yox, onu dəya bilmərəm. Qrupa keçid edirik, dostlar. Burada qrupa qoşuluruq ə, və yenidən həmin seləyə görə inə daxil ə, daxil oluruq və burada ikinci xanada proveret klensova, yəni bizim qrupa qoşulub-qoşulmadığımızı yoxlayırlar. Onun üzərinə vuruğ, dostlar. Ə, yəni boşuna sadəcə keçid edib de, ə, qoşulmadan geri qayıtmayın, çünki siz ə, yoxlama düyməsin üzərinə basanda onlar yoxdurlar. Siz həqiqətən qoşulmusunuz yoxsa? Əgər qoşulmamısınızsa, orada yazır ki, siz qrupa qoşulmadınız. Gördünüz ki, mən qoşulduğum geri qayıtdım və mənə 0.4 rubumu artıq verdilər, dostlar. Görürsüz, aşağıda Vstupitshe shop yazısı var. Yəni aşağıdakı Vstupitshe shop yazısının üzərinə vurduqda, a, indi hal-hazırdır ki, zadaniza konçet poprovisi poznaya. Bir az sonra yoxlayım. Yenidən Zarabotus yazısının üzərinə vurub, indi gördüyünüz lupa işarəsi olan zadan yalanın üzərinə daxil olaq. Girib burada bizə nə zadan var? Verilir dostlar. E, burada Patbishes, na Naş Instagram. Tip zadan Rusun provek screenshot. A, burada screenshotla yoxlurlar dostlar. Burada deməli nə edirsiz? Sayta keçid edirsiniz. Onların Instagram səhifəsinə çox güman yönləndirəcək. Ə e, orada həmin səhifəni həsəfə e, qoşulursunuz və e, həmin səhifəyə qoşulduqdan sonra səhifənin şəklini, screenshotunu çəkirsiz və həmin bura göndərirsiniz. Bura göndərdikdən sonra daha doğrusu @pravit @chat yazısının üzərinə vururuq, sonra həmin şəkli bura göndəririk və onlar bunu təsdiqləyirlər. Gəlin keçid edək saytın özünə. E, gördüyünüz kimi belə Instagram səhifəsi açıldı və burada biz e, mən artıq qoşulmuşam. Biat mə özüm yoxdurdum. Ə e, burada həmin bu e, səhifənin şəklini skrinşot edirik dostlar. E, Qaydırırıq həmin Telegram bota və burada atpravits atshot yazısının üzərinə vurduqda bizə deyir ki, skrinşotu göndərin, tələb olunan skrinşotu göndərin. Və biz buradan həmin e, skrinşotu bura göndəririk. Və atshot atpravlen, həmin e, yəni göndərildi və bir neçə dəqiqə ərzində deməyim, 1 e, saat ərzində deməyim, ola bilər 1 saat ərzində, dəqiqə neçə dəqiqə ərzində yoxlanılıb, bizə həmin pulu ödəyəcəklər, dostlar. Mən indi burada yazılmır nə qədər verir, amma e, yəqin ki a 0.7 rubl. Üzr istəyirəm, 0.7 rubl bizim bu zədana görə ödənişimiz olacaq, dostlar. E, bu, digər nömrə burada nə edirsiniz? Pul necə çıxarış şey edə bilərsiniz? Moy kabinet və yaxud öz balansınızı izləmək istəyirsinizsə, burada gördüyünüz Moy kabinet telefon işarəsinin üzərinə vurursunuz dostlar və belə birsə şey, e, belə bir şey açılır. Burada deməli nə qədər qrupa qoşulmusunuz, e, nə qədər posta baxmısınız, hansı botları keçirdiniz, hansı qruplara qoşulmusunuz, burada hamısı göstərilir və mən indiyə kimi e 1.96 rubl indi qazanmışam. Ümumilikdə 2.76 rubl qazanmışam və siz bu pulu əgər çıxartmaq istəyirsinizsə, dostlar, sadəcə buradan Vib istiqyasının üzərinə vurursunuz və bizdə burada 3 variant verir çıxarış üçün. 3 üç elektron köçəoğlu bizə təqdim edirlər. Kiwi, Payeer və Yandex. Məsəl üçün Payeer çıxış ə, ə, ən çox istifadə olunan Payeerdir və e, Payeer-ə çıxarış eləmək istəyirsinizsə Payeer-in üzərinə vurursunuz və Payeer-in ə kaşoqunun adresi həmişə p hərfi ilə başlayır. Ə, p və ardı rəqəmlər gəlir dostlar. həmin payerinizin kaşoqunun adresini bura qeyd edirsiniz və onlar avtomatik olaraq anında sizin pulunuzu sizin kaşoquya göndərirlər dostlar. əslində çox çətin bir şey yoxdur. çox sadə və qazançı bir layihədir botdur dostlar. Ə, kim istəsə istifadə edə bilər dostlar. burada çətin bir şey yoxdur. hamyə bol qazanclar inşallah. Videoğumu bəyənib kanala abunə olmağı unutmayın. Gələcək videolarda sizə kripto haqqında və kripto və NFT haqqında daha detallı videolar çəkəcəm dostlar. Sağ olun, sağolla qalın.